İndoneziya tarixinin ən kritik qərarını vermək ərəfəsindədir. Bir neçə ildən sonra başa çatacaq yarım əsrlik qızıl müqaviləsi yenidən imzalanacaqmı? Dünyanın ən böyük qızıl yataqlarını istismar edən xarici şirkət İndoneziya hökumətinə niyaz vəsait ödəyir. Onlar bizə sadəcə gəlirin 1%-ni verirlər. Biz öz qızılımızın heç olmasa 7%-ni istəyirik. Dünyada ən çox müsəlman əhalinin yaşadığı İndoneziyada əsas problemlər nələrdir? New car every year. Bizdə millət vəkillərinə hər il yeni avtomobillər alınırdı. Bu ildən bu praktika dayandırıldı. Yeni seçilmiş prezident ölkədə dəyişiklik etmək, lazımsız xərcləri azaltmaq istəyir. İşsizlik, sosial problemlər bu ölkədə nə vaxt həll ediləcək? Ayaqqabısız işləməyə alışmışam. O qədər də çətin deyil. Hər vaxtınız xeyr, hörmətli tamaşaçılar. Sərhəddən kənarın daha bir buraxılışında sizinlə bərabərik. Bu dəfə sizə dünyada müsəlman əhalinin ən çox yaşadığı bir ölkədən, İndoneziyadan danışacaq. İndoneziya eyni zamanda dünyanın ən böyük qızıl yatağının olduğu, lakin çıxarılan bu qızılın cəmi 1%-nə sahib olan ölkədir. Bunun səbəbi nədir? 1970-ci ildə imzalanan bu müqavilə ilə rəsmi Jakarta necə aldadıldı? Papua bölgəsində baş qaldıran müstəqillik meyilləri sifarişdimi? Onları kim dəstəkləyir? İndoneziyanın siyasi iqtisadi inkişafını kim istəmir? ...250 milyonluq əhali dünyanın ən böyük 20 iqtisadiyyatından biri. İndoneziya, Cənub-Şərqi Asiyanın aparıcı ölkələrindən biridir. Uzun illər İndoneziya aqrar ölkə olaraq fəaliyyət göstərib. 1940-cı ildə aparılan hesablamalara görə əhalinin yalnız 6%-i savadlı idi. 1961-ci ildən etibarən ibtidai təhsil məcburi olub. 2006-cı ildə İndoneziyada ümumdaxili məhsulun həcmi 364 milyard dollar təşkil edibsə, bundan cəmi 8 il sonra, 2014-cü ildə bu rəqəm 888 milyard dollara yüksəlib. Ümumdaxili məhsulun həcmini qısa vaxtda bu qədər artırmaq əslində İndoneziya üçün ciddi uğurdur. Bugünkü iqtisadi dinamikanı əldə etmək üçün İndoneziya uzun illər gərgin əmək sərf edib. İndoneziyanın 1945-ci ildə müstəqil olması ilə birlikdə iqtisadi inkişaf da başladı. İlk prezident ölkəyə 1945-ci ildən başlayaraq 30 il rəhbərlik etdi. 1975-ci ildə hakimiyyətə gələn və ölkəni 23 il idarə edən ikinci prezident Suharto isə xarici investorları ölkəyə dəvət etməyə başladı. 25 illi inkişaf planı qəbul edildi. Hər 5 ildən bir keçmişə baxılıb müzakirələr aparıldı. Və nəhayət 1998-ci ildə İndoneziyada siyasi-iqtisadi sferada reformlara start verildi. Everything changed. Hər şey dəyişdi. Prezidentin müddəti maksimum 10 il olaraq müəyyənləşdi. 3 partiya sayı isə 25-ə yüksəldi. Bu siyasi dəyişiklik iqtisadi inkişafa da təsir etdi. Yeni dövrün başlaması ilə birlikdə yeni ümidlər yarandı. 1998-ci ilə qədər həm siyasi, həm də iqtisadi mərkəz Jakarta sayılırdı. Bu tarixdən sonra isə digər bölgələr də inkişaf etməyə başladı. Bura dünyada birincilərin məkanıdır. Bu ölkə dünyada ən çox müsəlman əhalinin yaşadığı yerdir. Əhalinin sayına görə dünyada 4-cü yerdədir. Bu ölkədə 800 xalq yaşayır. Planetin ən böyük arxipelagı buradadır. Böyük 20-liyin üzvüdür. Rəsmi olaraq dünyanın aparıcı əsas 20 iqtisadiyyatından biri kimi qəbul edilir. Hər nə qədər ölkə iqtisadi cəhətdən inkişaf etsə də, insanların aldığı əmək haqqı, həyat səviyyəsi qonşu ölkələrlə, Malaziya, Filippin, Singapur və Avstraliya ilə müqayisədə aşağıdır. Bunun da əsas səbəblərindən biri siyasi iqtisadi sistemin arzu olunan səviyyədə olmamasıdır. Lakin İndoneziyanın yeni prezidenti Joko Widodo son bir ildə ölkə üçün əhəmiyyətli sayılacaq qərarlar qəbul edib.
We get our new president, President Jokowi. Bizim keçən ildən seçilən prezidentimiz yeni siyasi sistem qurmağa çalışır. Xərcləri azaltmaq, korrupsiyaya qarşı mübarizə aparmaq istəyir. Parlamentdəki əksər millət vəkilləri köhnə sistemin qalmasını istəyir. Parlamentdə 9 siyasi partiya var. Bunlardan 5-i prezidenti dəstəkləyir. New car every year. Millət vəkillərinə hər il yeni avtomobillər alınırdı. 500 millət vəkili maşınları sadəcə 1 il istifadə edirdi. Prezident bu praktikanı indi dəyişdirmək istəyir. Old car, yes. 22 years old. 22. Yeah. Mənim 22 yaşım var. Hələ ailə qurmamışam. Evlənmək üçün bizdə təxminən 10-20 min dollar pul lazımdır. Gənclər iş tapa bilmirlər. Çətindir, insanlar çoxdur. Gənc nəsil də çoxdur. İş yerləri isə məhduddur. İş tapa bilməyənlər isə Yaponiya, Avropa ya da Amerikaya gedirlər. Ya da əksəriyyəti gəmilərdə işləyir. Bizdə aylıq maaş təxminən 200 dollardır. Bu isə sadəcə yeməyə kifayət edir. Məsələn, Balidəki gənclərin 50% kirayədə qalır. Evləri yoxdur. Gənclərin əksəriyyəti universitet təhsili ala bilmir. Çünki hamısı ödənişlidir. I don't have job. Mənim işim yoxdur. 40 ildir ki işləmirəm. Mənim ali təhsilim yoxdur. Buna görə iş tapmaq çox çətindir. 40 years I don't have job. If we talking about unemployment in here. Rəsmi rəqəmlərə görə işsizlik 23%-dir. Hər 4-5 nəfərdən biri iş axtarır. Poor people we can say is 30%. Yoxsul təbəqənin sayı 30%-dir. Əvvəllər bu rəqəm 45% idi. Orta aylıq əmək haqqı 500 dollardı. Amma bəzi bölgələrdə bu rəqəmlər 200 dollara qədər düşür. İnflyasiya isə 10%-dir. Bizim ekonomi daha iyi. Bizim yeni prezident var. Jokowi'yi ben bayağı seviyorum. O zaman bizim ekonomi çok daha iyi. Ama dolar bayağı pahalı şu anda. Bir Amerikan dolar 14 bin rupiye aşağı yukarı. Bir yıl önce kaç paraydı? Bir yıl önce daha iyi. Bir yıl önce aşağı yukarı 10 bin rupiye. 9.500 rupiye aşağı yukarı. Yani %40, sonra daha pahalı. %40 değer kaybetmiş. Evet doğru. Fiyatlar o kadar yükselmiş mi? Diğer fiyatlar. Diyelim ki... Aynen evet. %40 yükselmiş. Evet. O zaman fazla enflasyon. Doğru. İndoneziyada korrupsiya hələ də ən ciddi problemlərdən biri olaraq qalır. Söhbət elədiyimiz əksər politoloqlar və iqtisadçılar İndoneziya üçün bu problemin mövcudluğunu inkar etmirlər. Korrupsiya. Hökumət ilk növbədə bu problemi həll etməlidir. Bir çox sayda korrupsiyanı görmək mümkündür. Verilən maaşlar kifayət edir, lakin məmurlar daha çox qazanmaq istəyir. Korrupsiyaya görə həbs edilənlərin sayı xeyli çoxdur. Bəzi insanlar Allahın olduğunu unudublar. Sadəcə özləri haqqında fikirləşirlər, xalqı unudublar. Lakin yeni hökumətə böyük ümidlər var. One is the justice, I mean law, and the second is education. Bizdə bir çox sayda korrupsiyanı görə bilərsiniz. Hökumət birinci növbədə ədaləti təmin etməli, sonra isə təhsil problemlərinin həllinə çalışmalıdır. Bəzi gənclərin məktəbə getmək üçün pulları yoxdur. Məsələn, mən hər ay təhsil aldığım məktəbə 10 avro ödəyirəm. Bu pulu hər kəs ödəməlidir. Kasıb insanlar və ya valideynləri olmayanlardan bu pullar alınmır. İlk 9 illik təhsil pulsuzdur. Bundan sonraki bütün təhsil növləri isə ödənişlidir. 10 euro per month. Yes, per month products. Technological. Yes, technological products. Bizim texnologiya məhsullarına böyük ehtiyacımız var. Nanotexnologiyalarla bağlı istehsalat sahələrimiz yoxdur. Əsasən Yaponiya və Cənubi Koreyadan bu malları alırıq və nəticədə ölkədən valyuta çıxır. We don't. Понимаете, а где нет проблемы с коррупцией? Korrupsiya problemi harda yoxdur ki? Əgər hardasa yoxdursa, deməli o ölkədə yaxşı gizlədilib. Məsələn, Singapur desələr ki, orada korrupsiya yoxdur, bu nağıl olardı. Məsələn, İndoneziyaya gələn hər hansı bir əcnəbi özü öz problemini həll edə bilər, ya da kiməsə bu işi həval edə bilər. Singapurda isə belə deyil. Gərək bu işlərini həll etmək üçün mütləq bir agent tutmalıdır. O qeydiyyatdan keçmək üçün sənəd aparsa, onu qəbul etməyəcəklər. Bu korrupsiya deyilmi? Negara yang paling makmur di Asia Tenggara adalah Singapura. 1998-ci ildə edilən islahatlar iqtisadiyyat üçün xüsusi rol oynadı. Lakin yüksək nailiyyətlər əldə edə bilmədi. Çünki hələ də xarici ölkələrlə istənilən səviyyədə iqtisadi ticarət əlaqələri qurulmayıb. Biz ada ölkəsiyik, ona görə də limanlardan maksimum şəkildə səmərəli istifadə edilməlidir və ən əsası digər ölkələrlə əlaqələr qurulmalıdır. Lakin qərb ölkələri ilə qurulan bu əlaqələr hər zaman İndoneziya üçün uğurlu olmayıb. 1970-ci ildə ABŞ-a məxsus Freeport şirkəti ilə imzalanan 50 illik müqavilə bir neçə ildən sonra başa çatır. Son aylar bu ölkədə ən çox müzakirə edilən mövzulardan biri məhz budur. Çünki bu şirkət dünyanın ən böyük qızıl yataqlarından birini istismar edir. Qazanılan pullar çox olsa da yerli hökumətə ödənişlər olduqca azdır.
Freeport, qızıl və mis istehsalı üzrə dünyanın ən böyük şirkətlərindəndir. Mərkəzi Amerika Birləşmiş Ştatlarının Arizona ştatında yerləşir. Qızıl və gümüşlə yanaşı şirkətin dünyanın müxtəlif nöqtələrində yerləşən mədənlərindən neft, qaz, gümüş, kobalt çıxarılır. Dünyanın ən böyük mis və qızıl yataqlarının yerləşdiyi İndoneziyada şirkətin fəaliyyəti genişdir. Freeport-un rəsmi saytında çıxarılan qızılla bağlı dəqiq rəqəmlər olmasa da, adı çəkilən şirkət 2015-ci ildə İndoneziyadakı mis mədənlərində istehsalı 1,4 milyon tondan 2 milyon tona yüksəldi. In a year, they can get around 500 billion dollars from mining. Bir ildə 500 milyard dollar pul qazanırlar. Çox zəngin ərazidir. Çox böyük yerə nəzarət edirlər. The stated in the regulation, it's 30%. 30%, but in actual, in reality, it's only 1.5. 1.5. 1. Bağlanmış müqaviləyə görə bizə 30% ödəməlidirlər. Lakin reallıqda ödənilən faiz 1-1,5%-dir. Bu məsələlər bir neçə aydır ciddi müzakirələrə səbəb oldu. Hökumətdə bəzi nazirlər belə aşağı faizlərin olmasında maraqlıdır. Milli Təhlükəsizlik və Ətraf Mühit Nazirləri bu məsələ ilə bağlı istintaqa cəlb edilib. 1.5%. Pangsa pasar untuk ekspor Indonesia sebagian besar memang ke Amerika Serikat. Freeport-u Amerikalılar idarə edirlər. İndoneziya bu mədənləri öz idarə etmək istəyir. Dünyadakı ən böyük qızıl mədəni buradadır. Biz bu öz sərvətlərimizə sahib olub işlətsək, daha güclü olacağıq. Freeport, itu kontrak kerjasama terakhir itu akan berakhir 2019. Freeport şirkəti ilə olan müqavilə 2019-cu ildə başa çatır. Rəsmi Vaşinqton müqavilənin davam edib etməyəcəyi ilə bağlı bizə indidən suallar ünvanlayır. 1%. İndoneziya renegosiyat get minimum 7%. Bu yataqlardan bizə cəmi 1% pay düşür. Müzakirələrlə biz bu faizi 7%-ə yüksəltmək istəyirik. Buna nail olsaq, ölkəmizin iqtisadi inkişafı əhəmiyyətli dərəcədə dəyişəcək. If we have a contract, so this is the term of the... Əgər bizim müqaviləmiz varsa, bu əsas alınmalıdır. Biz bu müqaviləni dayandırsaq, beynəlxalq hüquqda problemlərlə üzləşəcəyik. Həm də bu qızıl yataqlarını istismar etmək üçün bizim yetərli texnologiyamız yoxdur. Freeport ломается. В прошлом году bir il əvvəl İndoneziya bir qədər gözlənilməz addım atdı. Onlar yeni qərar qəbul etdilər. Buradan ölkədən materialların, metalların xam şəkildə çıxarılmasına qadağa qoyuldu. Yeni qaydalar bu materialların müəyyən hissəsinin burada işlənməsini nəzərdə tutur. Mən hesab edirəm ki, bu düzgün qərardır. Burada Mendeleyev cədvəlində olan bütün elementlər var. Amerikan şirkəti ilə bağlı olan məsələdə yerli hökumət ortaq məxrəcə gələcək. Razılıq əldə olunacaq. Əslində, qlobal xarici şirkətlər bu coğrafiyada hökmranlıq edir. Həm təbii sərvətləri talan eləyir, həm də bu ölkələrin milli təhlükəsizliyi üçün təhdidə çevriliblər. Bu kadrlar bir neçə həftə əvvəl paytaxt Jakartada lent alınıb. Meydandakı insanlar müstəqillik şüarları səsləndirir. Gəldikləri yer isə İndoneziyanın şərqi, Papuadır. Yəni, Freeport şirkətinin əsas qızıl yatağının olduğu yerdir. Bəzi ekspertlərə görə, İndoneziyada Şərqi Timur separatçı rejimindən sonra Papuada öz müqəddəratını təyin edə bilər. Çünki bu bölgədə qlobal maraqlar toqquşur. Yes, I think Amerika Serikat sekarang ini memang menghadapi pilihan. Amerikada indi fərqli düşüncələr var. Biz İndoneziyanı mı dəstəkləyək, yoxsa Papuanı mı? Papuada artıq bir neçə ildir ki, yeni qeyri-hökumət təşkilatı, Mardeka Papua təşkilatı yaranıb və Avropada rahatlıqla ofislər də açıblar. Onlar müstəqillik şüarları ilə çıxış edirlər. Buna görə də hökumət Papua bölgəsinə xüsusi yanaşma nümayiş etdirməlidir. Əslində, digər adalar kimi, Papuanın da vəziyyəti o qədər də ürəkaçan deyil. Bəzi insanlar hələ də daş dövründə yaşayır. İqtisadi problemlər burada daha qabarıq formada hiss olunur.
потому что человеку, который живет в каменном веке, невозможно объяснить, что такое вирус. Əgər daş dövründə yaşayan insanlar hələ də varsa, onlara virusun nə olduğunu anlatmaq çox çətindir. Papuada qiç virusu çox yayılıb. Onlar hələ də daş baltalardan istifadə edirlər. 400 qəbilə müasir həyata adaptasiya olmayıb. 400 племен, которые живут в каменном веке. People in Papua think that they are not being taken care by Indonesian government. Papuadakı insanlar düşünürlər ki, mərkəzi hökumət onlara baxmır. Papuaya inkişaf gəlməyib. Elektrik enerjisi yoxdur. Buna görə də nümayişlər keçirilir. Economic development, there is no housing development, something like that. They have plantations, especially in Aceh, for example. Bəzi adalarda nəzarət həyata keçirilə bilmir. Orada narkotik vasitələr yetişdirilib satılır. Həm də bəzi adalarda məktəb, müəllim çatışmazlığı yaşanır. İnfrastruktur aşağı səviyyədədir. Elə digər bölgələrdə yaşayanların da çörəyi daşdan çıxır. Bu ölkədə hələ də əhalinin 30%-i yoxsul sayılır. Bir çox işlərdə əl əməyindən istifadə edilir. Özü də təhlükəsizlik tədbirlərinə əməl edilmədən. İndoneziya dünyada ən çox vulkanların olduğu ölkədir. Təbii ki, vulkanların olması insanlar üçün hər nə qədər təhlükəli məsələ olsa da, vulkandan sonra ortaya çıxan materiallardan yerli vətəndaşlar artıq 40-50 ildir ki, daha səmərəli formada istifadə etməyə başlayıblar. Bu daşlar vulkanik daşlar hesab edilir, daha möhkəm, daha dözümlüdür. Yerli vətəndaşlar mənzillərin tikintisində və xüsusən Bali bölgəsində məbədlərin inşasında bu daşlara daha çox üstünlük verilir. Və yenə bu bölgədə tez-tez yol boyu bu cür daşların kəsildiyi sexləri görmək mümkündür. Bu daşlar çox möhkəm daşlardır. Karakazın bölgəsindən çıxarıb gətirilir. Ətraf şəhərlərdən də gəlib satın alırlar. Burada işləmək çox çətindir. Artıq 10 ildir ki, bu işlə məşğulam. Günə 5 dollar qazanıram. Aparılan araşdırmalara görə İndoneziyanın neft ehtiyatları cəmi 16 ilə kifayət edəcək. Başqa bir sözlə, ölkə iqtisadiyyatını daha çətin günlər gözləyir. And also one in Borneo. Because there is many plantation. Əsas ixrac məhsulumuz hələ də xam neftdir. Sonra isə qaz və kömür satırıq. Əsas neft-qaz yataqlarımız Aceh və Borneo bölgəsindədir. İl ərzində 45 milyon barel neft ixrac edirik. Bundan 3 dəfə çox neft isə daxili bazar üçün qalır. Çıxardığımız neftimizi Malayziya, Singapura emal edilməsi üçün göndəririk. Əvəzində oradan benzin alırıq. Bizim neft emalı zavodlarımız tələbatı tam qarşılaya bilmir. For the natural oil. Before we are exporting petrol, but now we are starting to import some of the petrol. Əvvəllər biz neft satırdıq, indi isə idxal etməyə başlamışıq. Artıq 3-4 ildir ki, xaricdən alırıq. Biz əvvəllər də xaricdən benzin alırdıq. Yerli istehsal tələbatı qarşılamırdı. Buna görə burada istehsal etməkdənsə xaricdən almaq daha sərfəli idi. İndoneziya bir vaxtlar xarici ölkələrə neft satan ölkə idi. İndi isə tələbat o qədər artıb ki və ehtiyatlar da bir xeyli azaldığına görə bu ölkə indi hal-hazırda xarici ölkələrdən neft alan ölkəyə çevrilib. Sürücülər üçün benzinin qiyməti təxminən 70 sentdir. Dayandığımız bu cür səyyar satış məntəqələri əslində qanunla qadağandı, lakin bunlar fəaliyyət göstərirlər. Ümumiyyətlə isə bu ölkədə neft ehtiyatlarının təxminən 16 il sonra başa çatacağı bildirilir. Əgər hər hansı yeni ehtiyatlar, yeni yataqlar tapılmasa, İndoneziya üçün bir xeyli çətin olacaq. Əgər bütün
tələbat xarici ölkələrin hesabına qarşılansa, o zaman təbii ki, benzinin qiyməti də artmış olacaq. Bu isə ölkədə təbii ki, yeni bir bahalaşma prosesinin başlanacağı mənasına gəlir. Hökuməti narahat edən əsas məqamlardan biri də əhalinin sayı ilə bağlıdır. 17 mindən çox adanın olduğu İndoneziyada insanların əksəriyyəti Yava adasına cəmləşib. Ailələrə uşaq sayı ilə bağlı məhdudiyyətlər tətbiq edilir. Əhalinin sürətlə artması təbii ki, yerli hökumətdə narahat edən ciddi məsələlərdən biridir. 1972-ci ildə qəbul edilmiş qərara əsasən ailələrdə sadəcə 2 uşağa icazə verilir. Əgər uşaqların sayı 2-ni keçərsə, o zaman belə ailələr hökumət tərəfindən sosial ödənişlərdən, yardımlardan məhrum edilir. Əslində, 2 uşaq məhdudiyyəti sadəcə dövlət işlərində işləyən şəxslərə şamil edilir. Belə işçilərin sayı o qədər də çox olmadığından ölkə əhalisi hər il 2% artır. Bu ölkədə həmçinin qız uşaqlarının sayı olduqca çoxdur. Əvvəllər hər oğlan uşağına 4 qız uşağı düşürdüsə, indi bu rəqəm 3-ə inib. This is for many, many years ago. It is traditional. This is traditional. Bizdə ailələrdə belə inanılır ki, çox uşaq xoşbəxtlik gətirir. İnsanlar buna inanırlar. İndi əksər ailələrdə 2 uşaq var. Bizdə oğlanlarda, qızlar da doğulur. Oğlan uşaqlarının çoxu dünyasını dəyişir. Qızların isə immun sistemi güclüdür. Ona görə də bizim ölkədə onların sayı daha çoxdur. Di Indonesia mungkin gennya banyak perempuan ya daripada laki-laki ya. Ola bilsin ki qadın genləri burada daha çoxdur. Bizim ölkəmizdə qız uşaqları daha çox sevilir. Həm də qızlar ərə gedərkən ailələrinə də bəy tərəfindən qiymətli hədiyyələr verilir. İndoneziya eyni zamanda dünyada ən çox müsəlman əhalinin yaşadığı yerdir. İslamiyyət burada əsasən 11-ci əsrdən etibarən yayılmağa başlayıb. Adaya gələn ərəb tacirlər öz davranışları və İslam əxlaqları ilə yerli xalqın sevgisini qazanıblar. İndoneziyanın müsəlmanlığı, İslamiyyəti qəbul etməsi ilə bağlı nəql edilən hekayə olduqca mənalı və təsirlidir. Bir neçə əsr bundan əvvəl bu adaya gəlmiş bir ticarətçi parça satmağa başlayır. Və özünün mağazada olmadığı bir vaxt işçisi ucuz parçanı gələn müştəriyə baha qiymətə satır. Həmin günün axşamı hadisəni eşidən mağazanın sahibi bundan bərk qəzəblənir. Və işçisinə tapşırır ki, həmin müştəriyi mütləq tapsın. Uzun axtarışlardan vəziyyətdən sonra həmin müştəri tapılır. Mağazanın sahibi artıq pulu həmin müştəriyə qaytarır və bildirir ki, onun mənsub olduğu dində bütün bunlar böyük günahdır, böyük bir məsuliyyət var. Və ona görə də həmin müştərini axtarıb, tapıb, pulunu geri qaytarıb. Həmin adam üçün eşitdikləri bunlar ilk dəfə olan hadisələr idi. Belə bir mənzərə ilə heç vaxt qarşılaşmamışdım. Və bu söhbəti qohum əqrabasına, dost tanışlarına danışır. Bu söhbət qısa vaxtda demək olar ki, böyük bir əraziyə yayılır və kral da eşidir. Kral həmin ticarətçini yanına çağırır və onun özündən eşitmək istəyir hadisənin əsl mahiyyətini. Və ticarətçiyə qulaq asdıqdan sonra kral düşünmədən dinini dəyişir. Əvvəlcə kral, daha sonra isə saraydakı hər kəs İslam dinini qəbul edir. Və beləliklə, qısa vaxt ərzində bütün ölkə, burada yaşayan insanların böyük əksəriyyəti müsəlman olur. İndoneziyanın İslamiyyəti qəbul etməsinin tarixi bu şəkildə nəql edilir. Namun, sebelum itu, sebenarnya di tahun
Bizdəki müsəlmanlar digər dinlərə mənsub insanlarla mehriban şəraitdə yaşayır. Tolerantlıq var. Ölkəmizin daha da inkişaf etməsini istəyirik. İndoneziya ziddiyyətlər ölkəsidir. Varlısı, lap varlı, kəsibi isə çox kəsibdir. Küçələri, şəhəri gəzərkən bir çox yerdə kəsib insanları görmək mümkündür. Bəzi qadınlar səhərdən axşama kimi düyü plantasiyalarında ayaq yalın suyun içində işləyir. (Gülüyor) 2009-cu ilin statistik rəqəmlərinə görə dünyada ən çox düyü istehsal edən ölkə Koreya Xalq Demokratik Respublikası və Hindistandan sonra İndoneziyadır. Bu ölkə həmin tarixdə 64 milyon 398 min 900 ton düyü tədarük edib. Bu ölkədə demək olar ki, ilin 12 ayında məhsul yetişir. Günəş bol, yağış da demək olar ki, əksər vaxtlarda bu torpaqlara yağır. Məhz buna görə də İndoneziyanın əksər bölgələri yaşıllıqlar içindədir. Sahələrdə qızğın iş gedir və insanların fərdi təsərrüfat sahələri o qədər də böyük deyil. Məhz bu faktora görə demək olar ki, kombaynlardan ya da digər texnikalardan istifadə edilmir. Daha çox bütün işlər əl əməyi ilə görülür. Əkdiyimiz düyünü 4 ay gözləyirik. Sonra isə yetişəndə gəlib biçirik. Hər gün saat 8-9-da gəlirik, 5-6-ya kimi işləyirik. Hava yaxşı olanda daha çox işləyirik. Ayaqqabısız işləməyə alışmışıq. O qədər də çətin deyil. İndoneziyada ən çox əkib becərilən məhsul düyüdür. Əslində, çox gəlirli bir sahə sayılır. Çünki düyü əkildikdən sonra cəmi 3 aya yetişir. 3 aydan sonra isə məhsul yığılır və küçələrdə gördüyümüz kimi yollara sərilmiş bu formada yollara sərilərək belə bu formada qurudulur. Düyünün qurudulması üçün cəmi 2 gün kifayət edir. Daha sonra isə təmizlənir. Təmizləndikdən sonra isə 10 min rupiyə satılır. Bu isə təxminən 70 sent deməkdir. Əslində, İndoneziyada yetişən düyüyə dünyanın bir çox ölkələrindən çox böyük tələbat var. Bu düylər təbii şəraitdə yetişir. Bunu satmaq üçün yox, öz ailəm üçün hazırlamışam. Bəzən isə satıram. Təmizlənməmiş formada olanda 30 sentə satılır. Ölkənin elektrik enerjisi ilə bağlı ciddi problemlər də var. İndoneziya ada ölkəsi olduğundan mərkəzi elektrik enerjisi şəbəkəsi qurula bilmir. Demək olar ki, əksər yaşa obyektlərində ehtiyat generatorlar var. Elektrik enerjisinin olmadığı yerlərdə kömürlə işləyən stansiyalar qurulur. Çünki kömür ucuz məhsuldur və burada kömür çoxdur. Amma onu da deməliyəm ki, elektrik enerjisi məsələsi ciddi problemdir. Bizim Yava tərəfdə bir nüvə elektrik stansiyamız var. İndi ikincisini inşa etmək istəyirik. Buradakı əsas problemlərdən biri də odur ki, yerli sakinlər hökumətin bu qərarı ilə razılaşmaq istəmirlər. Onlar hesab edirlər ki, bu ətraf mühitə ciddi problemlər yaradacaq.
Normally from oil. From oil. From oil. Petrol, yeah. Biz elektrik enerjisini neftdən alırıq. Aylıq 20 dollar işıq pul ödəyirik. Hər evdə qaz xətti yoxdur. Balonlarla alırıq. Evdəki suyu isə qaynatdıqdan sonra içmək mümkündür. And they spread in Bali. Electricity is not only for the social aspect but also for economic. Elektrik enerjisinin olmaması həm sosial, həm də iqtisadi problemdir. Ölkə ərazisi çox genişdir, adalar çoxdur. Buna görə də mərkəzdən digər ərazilərə enerjinin paylanmasında çətinliklər yaranır. Həm də əhalinin 45-50% Yava adasına cəmləşib. I think because of now in the new government. Əsas problem infrastrukturla bağlı deyil. Təhsilin səviyyəsini yüksəltmək lazımdır. Kiçik biznesə dəstək verilməlidir. Dünyadakı iqtisadi böhran bizə də təsir edir. Sosial aspekt. Kasıb xalqın isə hər zaman özünə görə məşğuliyyəti və sevinç mənbəyi var. İnsanların, cəmiyyətlərin hər zaman sevincə və qalibiyyətə ehtiyacı var. İstər meydanlarda, istərsə də siyasi, iqtisadi həyatda. Bu ölkənin, xüsusən iqtisadi sahədə uğur qazanması yolunda ən ciddi maniyyə Çinin o bölgədə olmasıdır. Çünki Çinlə rəqabət aparmaq asan məsələ deyil. Bütün bu çətinliklərə, geosiyasi vəziyyətə baxmayaraq, siyasi ekspertlər hesab edir ki, İndoneziyanın inkişafı üçün bütün sahələrdə modernizasiyaya ehtiyac var. Bu islahatların nə qədər effektiv olacağını isə zaman göstərəcək. Növbəti proqramda görüşənə dək salamat qalın.